COVID-19'a qarşı istifadə olunan vaksinlərin mövsümi peyvənd kimi istifadə edilməsilə bağlı ehtimal mövcuddur. Unikal xəbər verir ki, bunu Səhiyyə Naziri Teymur Musayev deyib. Nazir bildirib ki, Hans Kluge'nin səfəri zamanı da bu məsələ geniş müzakirə olunub. Gözləntilər elədir ki, kollektiv immunitet nəticəsində ola bilsin ki, pandemiyanın sona çatdığı elan olunsun. Amma çox ehtiyatlı olmalıyıq. Payız ayına kimi müəyyən gözləntilər var. Payızda sıraş olmasa, bu məsələ elan oluna bilər. Müəyyən vaxt keçdikdə kollektiv immunitet zəifləyir. Bununla bağlı hər hansı bir dəyişiklik olsa, ola bilsin ki, COVID-19'a qarşı mövsümü peyvəndləmə bəyan olunur.